Paytaxtın Ziya Bünyadov prospektində yol hərəkəti qaydalarını kobud şəkildə pozan sürücü görüntülənib. Bölgə TV xəbər verir ki, bu barədə izləyicilərdən biri Avtosfer.azın WhatsApp ünvanına video material göndərib. Hadisə sentyabrın 30-da saat 08:52 radələrində qeydə alınıb. Videodan göründüyü kimi 90 UQ102 dövlət nömrə nişanlı Mercedes markalı avtomobilin sürücüsü əvvəlcə hərəkətdə olduğu zolaqdan sağa manevr edir. Lakin həmin zolaq boş olmadığı üçün o iki zolağın ortası ilə hərəkət edərək digər avtomobillərə qəza şəraiti yaradır. Yol boyu israrlı davranan sürücü sol zolaqdakı Toyota markalı maşını dəfələrlə sıxışdırır və sonunda həmin zolağa keçir. Bununla kifayətlənməyən Mercedes sürücüsü yenidən sağa manevr edərək iki zolağın ortası ilə hərəkətini davam etdirir. Bu vaxt Toyota sürücüsü onu ötüb keçir. Ardınca Mercedes sürücüsü sürətini artıraraq ona yaxınlaşır. İzləyicinin sözlərinə görə Mercedes sürücüsü ona yol vermədiyi üçün Toyotanı yol boyu sıxışdırıb və əli ilə işarə edərək onu maşını kənara çəkməsini tələb edir. Sürücü dayanmadığı halda isə o Toyotaya yaxınlaşır və sürətini azaldıb. Kadrdan da aydın olur ki, təxminən eyni sürətlə hərəkət edən sürücülər hər iki zolağı tutaraq arxadan gələn nəqliyyat vasitələrinin hərəkətini məhdudlaşdırıblar. Hadisə şahidi əlavə edib ki, sürücülər yol boyu bir-birlərini sıxışdıraraq digər hərəkət iştirakçılarına mane olublar. Dilbər Vüqar qızı, Bölgə TV.